Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Dövlət Miqrasiya Xidmətinin rəhbərliyi və əməkdaşları Şəhidlər Xiyabanını ziyarət ediblər. Biqaz onu Qalaza istinadən xəbər verir ki, ziyarətə gələnlər arasında Dövlət Miqrasiya Xidmətinin vətəndaşlıq məsələləri Baş İdarəsinin rəisi, 3-cü dərəcəli Dövlət Miqrasiya Xidməti müşaviri Rıza Talıbov da olub. Qeyd edək ki, Naxçıvan Ali Məclisinin sədri Vasif Talıbovun istifasından sonra oğlu Rıza Talıbovun da işdən çıxması ilə bağlı məlumat yayılmışdı.